дурдом в Полысаево, блядь, я хуйня. Я это выложу в интернет, пускай смотрит. Amerika Birləşmiş Ştatlarının Procter & Gamble şirkəti Rusiyada fəaliyyətini dayandırdığı üçün marketdə qalan son tavalar və Fairy Gap şampunları uğrunda rusların qızğın mübarizəsi gedir. Görüntülər isə Rusiyanın Kamerova vilayətinin Polisayevo şəhərindəndir. Ага, черные пятницы. Вот он пошел, блядь, я думаю, что собьет всех. Собьет, да? Ну, две сковородки, хап, нахуй. Дайте выскочить туда, я не. Радостные лица, две сковородки, три даже. Ой-ой-ой. Детей потеряли, блядь.